Vətən müharibəsi dövründə Ermənistanın İskəndər raketindən istifadə etməsilə bağlı yayılan məlumatlar dünyanın aparıcı kütləvi informasiya vasitələrində əks etdirilib. BBC News, Litvanın Slapdai xəbər saytı, Amerika Birləşmiş Ştatlarının Jamestown Global Araşdırma və Analitik Fondu, Qərb ölkələrinin digər media orqanları, o cümlədən Conflict Repel, Euro-Asian Times.com, Caucasus Watch, PL Sputniknews.com və digər kütləvi informasiya orqanları Şuşaya atılan İskəndər ilə bağlı məqalələr yazıblar. Təbii ki, bu dünyaya Azərbaycana atılan raketin Ermənistan tərəfindən cinayət əməli olması və digər məsələləri çatdırır. Burada artıq bir sıra silah satan, eyni zamanda Rusiya kimi dövlətin söhbət prestijindən gedir. Ona görə də düşünürəm ki, məhz beynəlxalq mediada bunlar bunu qabartmaqda əsas məqsəd Rusiyanın hərbi sənaye kompleksinə vura biləcəkləri zərbə ilə bağlıdır. Digər məsələ, ümumiyyətlə belə bir silahdan Azərbaycana qarşı istifadə olunmasının nə dərəcədə hansı qanuna istinad olunması məsələsidir. Çünki belə bir raketin istifadə olunması ya baş nazir səviyyəsində, ya da ki, necə deyirlər, müdafiə naziri səviyyəsində əmr olmalıdır. Bu da insaniyyətə qarşı olan addımlardan biridir. Buna görə də mediada bunun qabardılması, çünki müxtəlif versiyalar var, mediada bilən də, bilməyən də, bunun mütəxəssisi olan da, olmayan da belə bir versiyalar irəli sürür. Ona görə də bu mediada olan məsələlər bir mənalı şəkildə dayandırılmalıdır və bu araşdırmalar bitdikdən sonra müvafiq açıqlama verilməlidir, özü də mütəxəssislər tərəfindən. İskəndər raketinin qalıqları martın 15-də Azərbaycan Respublikasının mina təmizləmə agentliyinin əməkdaşlarının işğaldan azad edilmiş Şuşa şəhərində və onun ətrafında həyata keçirdiyi minadan təmizləmə tədbirləri zamanı tapılıb.